Bugün adi günlerden biri değil. Bilirsen de bugün ne günün? Kreditimin vaxtıdır. Ey yok, ondan üstünü çetip karası yağdayım. Mamın pensiyası benim. Ve onu da almışıq şeytan öptü. Elə məhlədəki dükkandan nisə götürməyimin bir ili olur, ama onu sən aradan bilirsin. Ay sağ ol. Bir ili olur, ama bizim tanışdığımızın bir ili. Özü sən yenə neysə yadva salmaq üçün kreditin vaxtını yadva salırsan? Uşaq bəy, insanlıq tarixi bir neçə dövrə böldür. Məsəl üçün var daş dövrü, tunç dövrü, nə bilim, mis dövrü, indi kredit dövrü də. İnsanlar krediti kəşf eləyiblər. Nəysə Fazil, sənə sürprizim var. Səncə nə almışam sənə? Şirin quş. Vurdu! Nişan ve 14'tü bu. Bu babat edebiyesi olar. Neçe almışsan bu nişan be? Niye sen neçe almışsan Fazil? Kaş insanların da edebiyesi olardı. Vurardık görerdik ki sen nece ucuz adamsan. Hediyen kıymetini soruşurlar. Az onda da edebiyem vuranda bileceğim dedi. Yorum neçe dedi. 4000 manat. Uy da, yox, nişan be. Ben bunu götürə bilmərəm. Az mən bununla məhliyə girsəm, elə bilərlər məhlə plana düşüb, behi də mənə veriblər. Bu bizim evimizdə olsa, evin kvadratının qiyməti 1000 manatdan 1100 manata qalxar, Nişan bəy. İndi mən deputat maaşından bahalı telefon işlədənmərəm. İndi sən mənim hədiyəmi geri qaytarırsan, hə? Nişan bəy, telefon var ki, sən onu işlədirsən. Telefon var ki, kreditə götürürsən, 2 il o sən işlədir. Bak, bu o telefonlardandır. Kaç elə məni qana salmadı, Nişan bəy. Mənə belə şeyləri dadırıb, sonra məni depresiyalara salmadı. Qoy yaşıram da. Hə də, sənki də oldu ki, zəng gəlsin, vızıb getsin. Nəsə, özün bilərsin. Kasıb oğlan, varlı qız. Metaflix'te.